Salam değerli izleyicilerimiz, bugün bizim müsahibimiz Extrasense Nadim Əlixanovdur. Nadim bəy, sizi salamlayırıq. Değerli izleyiciler, sizin nəzərinizə bir şey çatdıraq ki, bir neçə ay əvvəl Nadim bəy bizə müsahibəsində bildirmişdi ki, müharibə gözlənilir, eyni zamanda məmurların həbsi və digər məsələlər oldu ki, onlar öz belə deyək, doğru çıxdı və bugün biz də bunları nəzərə alaraq yenidən Nadim bəyə müraciət etdik. Düşünürük ki, növbəti proqnozlar da yəqin Nadim bəydən olacaq. Ona görə də vaxt itirmədən keçək suallarımıza. Nadim bəy istəyərdik ki, qarşıda bizi, ümumiyyətlə bu müharibədən çıxmış Azərbaycanın eyni zamanda bu koronavirus xəstəliyinə tutulub ölkədə xeyli itkilərimiz var. İstəyərdik növbəti mərhələdə bizi hansı problemlər gözləyir, ümumiyyətlə hansı dəyişikliklər olacaq? Birinci hər kəsi baxan salamlayıram. İkincisidir ki, bayaq siz video arxasında qeyd etmişdiniz ki, Extrasenslər o qədər də bir mənalı qəbul eləmir. Amma belə bir şey də var ki, mənim dediyi bir çox şeylərin öz əksini tapdığını, bunu məni izləyən Instagramda olan dostlarım çox gözəl bilir. İndi mən çox proqnozları demişəm də, vaxtilə də demişəm, indi deyirəm, hansı ki Instagram səhifəsində mən gələn illərlə və bu müharibənin bitməmişdən əvvəl bir başlayandan əvvəl və koronavirusdan bir çox müsahibələr öz Instagram səhifədə vermişəm. Çoxları orada baxıb görə bilərlər ətraflı olaraq. Sizin üçün qısa konkret hal-hazırdakı duruma aid bir proqnoz verim kanal üçün. Mən yaxın 2021-ci ildə belə mart-aprelə qədər çətinlik, gərginlik olacağını görürəm. Bu hansı sahə ilə bağlıdır? Həm birinci koronavirusla əlaqədardır, birincisi. İkincisi də ki, bu Həbələdə, Azərbaycanda Qarabağ məsələlərin arada atışmalar olması, yəni bu əsas üçün mən müharibə 44-45 gün müharibədən söz açmış demişdim. Öz tarixlərimlə var ki, mən orada paylaşımlarda. Bəli, bir şeydə üstüm sözü kəsirəm. Dəyərli izləyicilərimiz, siz Nadim bəyin öncəki müsahibələrində adını, soyadını və Kanal 13 YouTube-da yazıb o müsahibələrini görə bilərsiniz. Həqiqətən də müharibənin olacağını orada qeyd etmişdi. Başqa bir kanallarda var idi ki, müsahibələr alanda mən ürəyimə damışdı ki, 45 gün, mən 45 günün qələbəsindən danışdım və ayın 8-i dedim ki, 8-10 arası 1-2 gün oyanma qələbəni görürəm dedim milləti. Bir çox şeyləri hətta tarixinə qədər düz qədir. Onun deyəndə ki, bəzilər deyir, hər şey bilən Allahdır. Allah hər şey yaradandır. Və hər şeyi yaratmış, hər şey özü Allahdır. Amma Allahın yaratdığı bəzi insanlar da var bizim kimi. Məsəl üçün, Türkiyədə bir insan var. O silah, bayraqdar silah yaradıb. Bu da bunun Allahın verdiyi vergisidir, cavan adamdır. Ondan da o qədər qatdıq güclü professorlar var ki, o şeyi yarada bilməyib, bu cavan adamını yaradıb. Hər bir sahədə bir nəsə edən bir hegemon adam varsa, o onun üçün Allahın verdiyi vergi deməkdir. Bizim üçün də belə bir his, analiz eləməyə bir güc verir. Niyə görə biz bunu Allahın işinə qarışmış kimi hesab edirik ki? Bu bizim millətimizin düzgün başa düşməməyi, analiz eləməməyindən irəli gələn bir şeydir. Ha belə ekstrasensorika, bugünkü gün hər küncdə bir ekstrasens çıxıb, bəzilər efirlərdə ekstrasensan deyib, klonluq edir deyə millətin gözündən düşüblər. Təbii ki, bu nə oldu, onu bilmirlər. Bunun bir məktəbi yoxdur, bunun bir universiteti yoxdur. Bu sadəcə olaraq bir maşinlik tipli insanlar bundan istifadə elədiyi üçün ekstrasenslərə qarşı biraz inamitik. Amma mən bunu doğrultdum, bunu var olduğunu göstərdim, öz proqnozlarımla. Nadim bəy, üzr istəyirəm. Sizin proqnozlarınız digər ekstrasenslərdən ona görə fərqlənir ki, siz daha çox ciddi mövzulara yanaşırsınız. Yəni belə deyək, digər ekstrasenslər hansı bir müğənninin ərə getməyindən danışırsa, siz daha qlobal məsələlər, elə dediyim ki, müharibə, siz demişdiniz ki, həqiqətən bir il əvvəl və 6-7 ay əvvəl heç kim inanmazdı ki, Azərbaycanda yəni müharibəyə başlayır. Yəni bu bir reallıqdır. Və siz bunu cəsarətlə dediniz, bayaq qeyd etdiyim kimi düz çıxdı. İstəyirdik ki, mövzudan kənarlaşmayaq. Və yeni proqnozları, çünki ola bilər elə izləyicilər var, sizi təzə tanıyır, yeni izləyir. Hər halda onlar üçün də maraqlı olar ki, siz nə qədər doğru deyirsiniz. İstəyərdik ki, konkret keçək proqnozlarımıza. Konkret proqnozlara mən yenidirəm. Müharibədən dərhal sonra təzədən bir atışma əsgərlərin ölməsi və gərginlik olacağını demişdim. Hal-hazırda bu yaxınlarda elə bir şey olub və bunu olub. Hal-hazırda biraz gərgindir orada vəziyyət. Bizim saziş bağlanan
gecədən bir neçə saat əvvəl mən proqnoz verəndə Rus oyunlara başlayacaq demişdim, proqnoz vermişdim. Mən bir də özüm şoka düşdüm ki, saat haradasa 10-11-lə 9 arası idi. Mən bunu proqnozu verib paylaşım edəndə Instagramda. Bir də o bir də saziş bağlandı və biz qələbə sazişi imzalandı cənab prezident. Biz onu saat 1-də gördük gecə. Və mən onları olana kimi mən demişdim ki, bilirsiniz, indi çox görən baxanlar bilirlər. Mən Rus oyunları demişdim. Rus oyunları olduğunu indi çox adam danışır. Bəs onun nəticəsi nə olar bizə bu oyunların? Bu oyunların nəticəsi burada söhbət Qarabağ və Ermənistan deyil, Rusa maraqlı. Mən şəxsi fikirlərimi izah edirəm. Rusa maraqlı olan gələcəkdə İranın yanında olub İranı qorumaqdır. Mən elə düşünürəm. İranına güc qatmaq və o ərazidə Türkiyəyə və ya başqa İsrailə və ya kimlərəsə, əsas NATO-ya qarşı durmaq. Yəni, öz gücünü orada göstərmək. Ona görə də o torpaq, o yer onlara lazım idi. Ondan ötürü də Rus burada bu oyun oynamalıydı. Yəni, bu oyun dərkən Azərbaycan üçün bir xeyirdir bu. Təbii ki, Azərbaycan öz xeyri torpaqları azad edib hal-hazırda. Amma Ermənistan üçün mən bu xeyirlidir mi, deyil, deyə bilmərəm. Çünki məncə xeyirli olmaz, çünki onlar xeyri itki verdi və əraziləri onlardan biz aldığı üçün. İndi bu şey də var ki, bizim nə qədər dediyinə görə bir nə qədər su torpaqlarımız qalıb deyir orada. Çox adamlara maraqlıdır ki, bunlar nə tər olacaq. Mənim hissimcə onlar hələ ki Rusun istədiyi kimi idarə olmayacaq. Çünki Rus böyük güman bir ölkədir. Rusun istəmədiyi halında heç bir... Bəs bizə qayıdacağı, o sürməlamların oradan çıxacağı gözlənilir, yoxsa? Çünki bəzi məlumatlarda var ki, növbəti 5 ildə, yəni müqavilənin vaxtı bitənə qədər yenidən bir sindidis bir oyunlar ortaya çıxacaq və o oradan çıxmaz sürməlamlar gəlir. Yəni. Siz mətəldir, bizə insanlar baxdığı üçün, mən bir çox şeylər ekstrasiyas olduğu üçün açıq şəkildə hiss etsəm də belə demək olmur deyə bilmirəm də. Çünki elə şeylər var hiss etdiyi. Biraz insanlar haradasa inanan təbəqə qorxuya düşür və ya bəzi-bəzi şeylər, özümə ziyandır bəzi şeylər demək. Çünki nə olsun ki, bir tərəfin xoşu gəlirsə, bir tərəfdə xoşu gəlməyənlər var. Ona görə də qısa və konkret belə bir misal pasan bir şey deyim sizə. Axı dedim, burada söhbət Qarabağda Ermənistanın Azərbaycanın getmir. Rusiya, Ermənilərin, Azərbaycan, Namrud bir yerdə birləşdirərək, bir-birinizin başa düşən bir vəziyyətə gətirərək bu mövqədə Rus istəmir iki kəllə baş-başa gəlsin. Burada istəyir ki, Rus özəlləşdirən bir vəziyyət alasa, bu gücü öz arxasında götürsün və bura qarşı giriş edən, burada oyun qurmaq istəyən NATO-ya qarşı, İranın üstündə oyun qurmaq istəyən, bugünkü gün onları deyirlər çoxları. Bir də bəzilər mənə deyə bilər ki, YouTube-dan filandan baxıb danışırsam. Mən müharibə qutaran sabahki gün, var da Instagramda, baxa bilərlər. Mən dedim, hətta qutarana qədər, dedim ki, qutarana qədər müharibə olma, qutarana qədər Rus oyunları başlayır. Bu o demək idi ki, mən o vaxtdan bunu hiss eləmişdim ki, Biden, yəni Amerikada prezident dəyişiləcək, fərq etmir orada Biden oldu, nə bilim, kim olursa olsun. Orada kongreslərin və gözə görünməyən insan, dünya idarə edən insanların bir dünyada baş verməli olan bir oyun var. Və NATO ilə Rusiya üz-üzə gətirən oyun. Onlar da başqa bir stadionda futbol oynamalıdırlar, misal çəkilənməsə. Yəni, Rusiya birbaş olaraq özünə qarşı hərəkət edə bilməzlər. Bunlar ona görə də Rusiyanın qulağını tutmağa çalışırlar NATO. Oradan görürsünüz, Belarusiyanı qarışdırıblar. Oradan üzr istəyirəm, Qırım qarışdırır. Bunlar hamısı hazırlanmış qartlardır. Nə baxsa partlayacaqlar bunlar. Nadim bəy, bir önəmli sual da var. Çox üzr istəyirəm, mən bu sualı da qaytarım. Tam olaraq deyə bilməmişəm. Bu hal-hazırda bir məşq mərhələsi prosesidir. Qarabağın, Azərbaycanın döyüşü bu bir məşq mərhələsidir, bu Rigon üçün. Əsl futbol oyunu, əsl turnuvası, əsl oyunlar 2022-də 2023 o illərdə başlanacaq. Amma orada Qarabağda Azərbaycanla Ermənistan savaşı deməzdik mən. Orada əsasən İran. Futbol dinləsə qrup mərhələsinin oyunları olar. Belə demək olar ki, İran əsasən də Azərbaycan üçün orada elə bir Azərbaycan balaca ölkə, Azərbaycan
Düzdür, erməniləri öz yerinə 30-durub, Azərbaycanın gücü var. Amma Azərbaycan hegemon büyük Rusiya ilə, sonra deyim sizə, Amerika ilə və bu kimi ölkələrlə açıqdır. Həm əskərlərin sayı cəhətindən, həm mövqələ, yəni biraz baxma da onlar çox gücə baxmaq o qədər rahat deyil. Ona görə də o ölkələrin əsas dünyada, dünya, üçüncü dünya müharibə başlayıb insan azaltmaq bir prosesi var. Bu koronavirus da bunun bir tərkibidir gözə görünməyən. Bu koronavirus, mən indi deyirəm. Bu koronavirus sualına bizim və axırıncı bir sual verək, onun tərkibidir. Çünki aidiyyatı var bu məsələyə, orada cavab verərsiniz Nadim bəy. Demək, biz yəni, az... Ona görə demək istəyirəm ki, Cavid bəy, bu özü də müharibədən xəbər verirdi bunu. Ya. Mən bunu demişdim 2019-un əvvəllərində. Ha, hazırlıqdan başlayalım. Sizə şəxsən kanal olunca müsahibə verəndə demişdim ki, Cavid bəy, 2020-dən 25-ə qədər büyük oyunlar var. Mənim Instagramda onları dediyi sözlər və onu yazdığı tarixlərə qədər var paylaşım. Hər kəs onu görə bilər. Nadim bəy, Azərbaycan tarixində görülməmiş bir hadisə baş verdi eyni zamanda müharibə vaxtı. Xalq ölkə başçısının ətrafında belə birləşdi. Yəni biz zaman-zaman görmüşdük. Yəni istər 90-cı illərdən, istər bu dövrə qədər belə bir məsələ heç vaxt ortaya gəlməmişdi. İnsanlar arasında istər bir-birinə olan münasibət, istər Ali Baş komandana, istər orduya çox böyük sevgi göstərdilər. Malını, canını, hər şeyi qurban verməyə hazır idilər. Və sualım belədir ki, belə və bu vəziyyət nə vaxta qədər davam edir? Çünki siz zaman-zaman həm də iqtidar müxalifət münasibətlərindən də proqnozlar verirdiniz. Düşünürəm ki, sizin bu barədə fikirləriniz olacaq. Bugünkü gündə mən çox şey belə nəsə demək düzgün deyil. Mən həm kumir deyən deyilən bir şey var. Əli bəy Nəqiyev var, o bizim Dətixanın böyüyü də. O nə qədər ki orada olacaq, oturacaq. O qədər də bizim dövlət üçün heç bir qorxusu yoxdur, heç bir şeydən. Mən öz şəxsi ailəm. Ya o mərdə deyirsiniz, işini yaxşı görərdi. Mən elə düşünürəm ki, o çox güclü bir adamdır. O aparatdır onun başı. Yəni o bu dövləti ələ içində gözəl saxlaya bilər ki və başqa qurumlara da mənim şübhəm yoxdur. Amma o şəxsən mən onun qurumu olduğu üçün bunu birinci dəfə də mən deyirəm. Yəni, bu dövlət üçün, dövlətin içində və başqa bəzi dövlətlərin için, hansı ki tərkibindən burada ola biləcək başqa oyunlar, tərkibində terror, bu kimi şeylər etməyə qoymaz. Və o kimi insanları da o tez ortadan götürülür və kimin kim olduğunu üzə açır. Ona görə də cənab prezident, ona görə bəzi insanları aradan götürməklə, yəni ki... Haksın, icra başları yəqin nəzərdir. ...vəzifədən uzaqlaşdırmaqla... Bəzi insanlara öz yerini göstərməklə, mən də elə düşünürəm ki, bu Əli bəy Nəqiyev gələndən sonra olur bu kimi çox şeyləri. Onun görə də bu halk üzə cənab prezidentin əsl siyasətini üzə gözə göründü. Nə qədər o orada olacaqsa o kişi, o qədər də bu cənab prezidentin siyasəti hələ o qədər də çox sevəcək. O qədər. Çünki cənab prezidentin siyasətinin qabağını alan bəzi məmurlar var. Bəziləri də yenə də var, onlar da gedəcək. Hələ az, hələ onların bəziləri yenə hiss edirəm ki, hələnin öz vaxtı var. Hələ bir struktur formalaşacaq ki, burada bilirsiniz, məmur cəmatın içində nə təki xaricdə gedir, adi gedir, oturur, hələ bir vəziyyət formalaşacaq. O hələ olmalıdır. Bu şeydə xəbər ondan verirdilər. Artıq ki, hikmət acib o adını atıb. Bəli, bu şeydə ondan xəbər verirdilər ki, bu müharibə vaxtında da birləşməkləri. Çünki cənab prezidentin o çıxışları, səy göstərməsi və öz torpaqları almaqdan ötürü etdiyi hər bir addım, hər bir onun dediyi söz, onun söz olaraq yox, onun mimikalarından görünürdü ki, o nə dərəcədə, yəni ki, bunu istəyərək eləyir. Hə belə də sağ olsunlar bizim dövlətimizin yanında olan başqa dövlətlər, onun da bir siyasətdir də, onları da yanına çəkib, bunlara təbii ki, istədiyi mövqəyə gətirməsi üçün cənab prezidentin siyasəti böyük rol oynayır. Ona görə də demək istəyirəm ki, bu bizim dövlətimizdən, özümüzdən asılı olmayan şeylər var gələcək üçün. Məsəl üçün, dünyada dünya müharibə başlayacaqsa, dünyada insanların sayı azalacaqsa, biz balaca bir dövlət olaraq, cənab və ya başqa bir cənab, bizimkilər nəyə bilərlər ki? Çünki burada dünyada baş verən bir proseslərin, özə bir tərkib hissəsi olunur. Ona görə də 2022-2023-cü illərində, dünya üzərində büyük hazırlaşmış qartlar partlamağa başlayacaq. Onu görürəm. O da Rusiya ilə Amerikanın qurduğu oyundur. Başqa dövlətlər öz tərəfinə çəkərək oyunlar qururlar.
rütbət de insan azalmaqdan gedir. İndi o proses başlayıb gözə görmədiyi şəkildə. Amma bu sonra, hal-hazırda orada Kəşmirlə əlaqədar, mən demişdim, Afqanistanla, Hindistan problemi təzədən orada atışmalı oldu. Bəli, Pakistan məhəsi. Hal-hazırda Qırım sakit durmur, Belorusiya orada, Polşayla, Litvayla orada insan... Yəni, hər ölkənin daxilində insanları zombiləşdirən, gərginləşdirən bir hal yaraşdırır. Yediyindən, qidadan, oradan, buradan. Bunu gözə görünməyən insanların etdiyi şeylərdir. Bu da gətirib çıxardacaqlar büyük bir savaşa. Bu savaşda mən düşünürəm ki, qaçılmazdır. Çünki bunu edənlər gözə görünməyən, yaxası tuta bilməyən adamlardır. Ona görə də bəzi prezidentlər, bəzi insanlar da bəzi hallarda onları gücü çatmıyor, niyə bilərlər? Ona görə də bu özü də Rusiya bunu başa düşdüyü üçün biz çoxları deyir Rus pisdir. Rus düzdür, bizim ölkə üçün yaxşı bir şeylər etməsə də Rus bura gəlməyin səbəbi özünü də İranı qorumaq üçün. Mən elə düşünürəm, mənim şəxsi fikrim. Təşəkkür edirəm Nadim bəy. Dostlar, biz daha nəzərdə çatdırıram bugünkü müsahibimiz tanınmış ekstrasens Nadim Əlixanovdur.